Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Dünyaca məşhur aktyor Jean-Claude Van Damme'ın oğlu Azərbaycanlı qızla evlənib. Chris Van Damme Suad Ahadzadə adlı xanımla ailə həyatı qurub. Sözgedən xanım piyanoçu və prezident təqaüdçüsüdür. O 24 oktyabr 1999-cu ildə Bakıda doğulub. Qeyd edək ki, Chris Van Damme 1987-ci ildə Los Angeles'da anadan olub. O aktyor və kino rejissordur.